Salam, Muamba Xəbərlər verilişinin saat 12.00 için olan Azərbaycan dili buraxılışı efirdədir. Studiyada sizin için Nino Paşayeva işləyir. Hakimiyyətin əleyhdarlarının bir hissəsi Antikorrupsiya Bürosunun fəaliyyətinə şübhə ilə yanaşır. Müxalifət spektrinin bir hissəsi büronun iqtidar komandasının əmlak bəyannaməsini obyektiv öyrənəcəyinə ümid etmir. Parlament çoxluğunda müxalifətin ittihamlarını yalan adlandırırlar və hesab edirlər ki, Antikorrupsiya Bürosunun ünvanına yönelik səsləndirilən tənqidi bəyanatlar təkcə büroya deyil, həm də ölkəyə ziyan vurur. İsrail və Həmas arasında silahlı qarşı durma davam edir. Müharibə başlayandan bəri Qəzzada ölənlərin sayı artıq 25 mini keçib. İsrail hərbçiləri Qəzzanın cənubunda yerləşən Xan Yunisdə hücumlarını davam etdirirlər. Onlar Xan Yunisdəki düşərgəni mühasirəyə alıblar. CNN-in məlumatına görə oradakı əməliyyatların daha bir neçə gün davam edəcəyi ehtimal edilir. Paralel olaraq medianın yazdığı üzrə anklavin demək olar ki, bütün əhalisi humanitar böhranla üz-üzədir. Dünya Səhiyyə Təşkilatları tibb müəssisələrindəki ağır vəziyyətdən danışırlar. Fələstinin Xarici İşlər Naziri Avropa İttifaqı nazirlərinin Qəzzada atəşkəs tələb etməsi gərəkdiyini deyib. O, bu barədə Brüsseldə Avropa İttifaqı Xarici İşlər Nazirliyinin ministeriyalı başlamazdan əvvəl açıqlayıb. Onun sözlərinə görə o, həmçinin Avropalı həmkarlarından Benjamin Netanyahu'ya qarşı sanksiyaları müzakirə etməyi gözləyir. Bundan əvvəl Avropa İttifaqı nazirləri İsrailin Xarici İşlər Nazirliyinin nümayəndəsi ilə görüşüb və İsrail onların əsas prioritetinin girovların qaytarılması olduğunu bildirib. ABŞ və Böyük Britaniya Yəməndəki Husilərin hədəflərinə hava zərbələri endirməyə davam edirdilər. Pentagonun məlumatına görə, onlar bu dəfə Husilərin yeraltı anbar, raketlər və müşahidə avadanlıqları da daxil olmaqla 8 hədəfinə hücum ediblər. ABŞ və Böyük Britaniya birgə bəyanatlarında sərbəst ticarət axınını qorumağa çalışdıqlarını bildiriblər. Mətində həmçinin zərbələrin Avstraliya, Bəhreyn, Kanada və Niderland'ın dəstəyi ilə həyata keçirildiyi qeyd olunur. Ukraynada hava həyəcanı elan edilib. Ölkənin hərbi hava qüvvələri Rusiya tərəfindən cənub və şərq bölgələri üçün təhlükə yaradacaq qanadlı raketlərin mümkün buraxılması ilə bağlı məlumat yayır. Bundan əvvəl Rusiya tərəfi Xarkov vilayətinə də hücum həyata keçirib. Bu barədə yerli hakimiyyət məlumat yayıb. Hücum nəticəsində yaşayış evinə ziyan dəyib, lakin xəsarət alanlar barədə məlumat yayılmayıb. Polşanın baş naziri Donald Tusk Avropa İttifaqına üzvlük danışıqları məsələsində Ukraynanı dəstəkləyəcəyini açıqlayıb. Tusk bu barədə Ukrayna prezidenti Vladimir Zelenski ilə birlikdə tələbələrlə görüşü zamanı bildirib. Öz növbəsində Ukrayna prezidenti deyib ki, Ukraynanın NATO-ya üzv olmasına şübhə ilə yanaşan ölkələr Rusiyanın eskalasiyasından qorxurlar. Zelenski bunu Ukraynaya xəyanət hesab edir. Bundan əlavə Donald Tusk administrasiyasının yaydığı məlumata əsasən Polşa Ukraynanı dəstəkləmək üçün demokratik ölkələri səfərbər etmək məqsədi daşıyan Böyük Yeddilik bəyannaməsinə qoşulub. Rusiyanın tələbi ilə Birləşmiş Millətlər Təşkilatı Təhlükəsizlik Şurasının Ukrayna məsələsi ilə bağlı iclası keçirilib. İclasda Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov iştirak edib və o qeyd edib ki, ABŞ-ın Ukraynaya ayırdığı hərbi büdcənin əhəmiyyətli hissəsi ABŞ hərbi sənayesini gücləndirmək üçün istifadə olunur. ABŞ-ın Birləşmiş Millətlər Təşkilatındakı səfirinin müavini Lavrovun bəyanatını konspirasiya nəzəriyyəsi və əsassız ittihamlar adlandırıb. Həmçinin Ukraynanın Birləşmiş Millətlər Təşkilatındakı səfiri Rusiyanı öz qüvvələrini Ukraynanın beynəlxalq səviyyədə tanınmış sərhədlərindən çıxarmağa çağırıb. Hatırladıram ki, Gürcüstanda eləcə də dünyada baş verən xəbərlərlə Azərbaycan dilində bir tv.gc saytında tanış ola bilərsiniz. Mən isə sizinlə sağollaşıram. Sağ olun, salamat qalın.